следу, а как должен соблюдать нормы соответствующего процессуального законодательства. Rus müxalif blogger Aleksey Navalny, Böyük Vətən Müharibəsi veteranı İqnat Artemenkoya qarşı böhtanla əlaqədar cinayet işinə baxılması üçün Babuşkinski məhkəməsinə gətirilib. Xəbər zamanı TAS agentliyinə istinadən xəbər verir ki, Navalny məhkəməyə Matroskaya Tişina təcridxanasından penitensiyar xidmətin avtomobilində gətirilib. Mümkün icazəsiz aksiyaların qarşısını almaq üçün məhkəmə qarşısında təhlükəsizlik tədbirləri gücləndirilib. Ancaq hazırda məhkəmə binası ətrafında Navalny'nin tərəfdarlarının olmadığı bildirilib. Qeyd edək ki, Navalny'a qarşı bu ittihama Böyük Vətən Müharibəsi veteranı Artemenko'nun Rusiya Konstitusiyasındakı dəyişiklikləri dəstəklədiyi videonu şərh edərkən işlətdiyi ifadələr səbəb olub. İttiham aktına görə blogger videonun altına qəsdən yalan və qazinin şərəf və ləyaqətini ləkələyən şərhlər yerləşdirib. Təqsiri sübut edildikdə Rusiya Federasiyası Cinayət Məcəlləsinin 128.1-ci maddəsinin 2-ci hissəsinə əsasən ona cərimə və ya məcburi iş təyin edilə bilər.